Onu yox, onu yox, onu yox. Onu yox. Onu yox. Gedənə. Yaxşıdır belə? Yox, hamısını qopardı. Da tərtəmiz təmiz hisslərdə gördünüzə götürüldü. Yox, yox, təmiz götürüldü. Başı üzrə hamısı qayıdır. Bilinir ki, onun şəkli var orada, o götürdü. Şəhərləri bağlayarsınlar. Nə üçün? Zaman səhə sağ ol. Görüşəm mədə? Sağ ol. Bu tərəflərin də cırında zəhmət olmasa. Evet, cırarım. Benim de yukarı bir de kendim olur ki.